Rəsul Ələkbərov 2 ilə yaxındır ki, elektroskuter sürür. Daha rahat və əlverişli olduğuna görə. Deyir, skuter sürməyə müsbət cəhətləri çoxdur. Yanacağa ehtiyacı olmur, tıxaca düşmürsən, ən əsası da parking problemi yoxdur. Amma əmması da odur ki... Arzu edirəm ki, bizim sürücülər biraz anlayışlı davransınlar, həm velosiped, həm skuter sürənlərə. Çünki biz tıxac vaxtı onların yanından gəlib keçirik, daha çox əsəbləşirlər və onlar bizə çatanda, məsəl üçün, öz başıma o qədər belə hadisə gəlir ki, çalışır sağ tərəfə sıxsın məni, daha da itələsin yolun kənarında, amma onlara buradan səslənirəm ki, valla, velosiped zolağı olsa, mən orayla gedərəm. Elə Rəsul da dediyi kimi, sürücülər bəzən skuter sürənlərə o qədər də xoş yanaşmır. Bəs bunun səbəbi nədir? Sadəcə olaraq yolun üstünə çıxırlar, maşının altına girirlər çox vaxt. İndi yaxşı olardı ki, bir tənzimlənsəydi belə bir. Oynuyorlar adam komandı. Buradan girir, oradan çıxır, buradan girir, oradan çıxır. Əslində, şəhərin müəyyən yerlərində velosiped sürənlər üçün xüsusi zolaqlar var. Bəs bu zolaqlar skuter istifadəçiləri üçün də nəzərdə tutulubmu? Mövcud qanunvericiliyə biz nəzər yetirdikdə görərik ki, həqiqətən də bununla bağlı çox ciddi çatışmazlıq var. Belə ki, bizim mövcud qanunvericiliyə əsasən skuterlər piyadaya bərabər tutulur ki, bu da o deməkdir ki, skuterlər piyada səkisində hərəkət imkanına sahibdirlər. Amma biz elektrik skuterlərinin sürətinin yüksək olmasını nəzərə alsaq, bu zaman onların piyadaların təhlükəsiz hərəkəti baxımından risk yaratdığını deyə bilərik. Baş Dövlət Yol Polis İdarəsinin əməkdaşları isə hər iki növ nəqliyyat vasitələrini idarə edən şəxsləri yol hərəkəti qaydalarına ciddi şəkildə riayət etməyə çağırır. Yol hərəkəti qaydalarına ciddi şəkildə riayət etməməsi, digər yol hərəkəti iştirakçılarının hüquqlarını kobud şəkildə pozması cəmiyyətdə həqiqətən də həmin nəqliyyat vasitələrini idarə edən şəxslərə haqlı narazılıq və narahatçılıq formasında münasibətlərin bildirilməsinə gətirib çıxardır. Qeyd edək ki, bir çox xarici ölkələrdə elektroskuterlər velosipedlər üçün nəzərdə tutulan zolaqlarla hərəkət edir. Ölkəmizdə də bu məsələ ilə bağlı qanunvericilikdə müvafiq dəyişikliklərin edilməsi gözlənilir. Artıq təkliflər aidiyyəti qurumlara da təqdim olunub. Səbinə Şükürova, Emin Fərzəliyev, Zaur Ağamir, İTV Xəbər.